Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə keçirilən 8-ci Muğam televiziya müsabiqəsi davam edir. Muğam həvəskarları bu dəfə Füzuli rayonunun Horadiz şəhərində müsabiqənin 10-cu həftəsinin yekun dinləməsində toplaşıblar. İkinci qrupa daxil olan iştirakçılar Molla Pənah Vaqifin qəzəllərinə, Muğam və təsniflər ifa ediblər. Müsabiqə şərtlərinə əsasən, hər həftənin cümə axşamı müziklər tərəfindən ən az bal toplayan gənc xanəndələr müsabiqəni tərk edir. Bu dəfə də iki iştirakçının növbəti mərhələdə çıxışı dayandırılıb. Qeyd edək ki, dinləmələr Azərbaycan televiziyası və Mədəniyyət kanalı vasitəsilə canlı yayımlanır. Dökün avara gördüm vaqifi dövrə gördüm vaqifi Alaman gəl gəl naş kamanı